Kanala abone olmağı ve bildirişler açmağı unutma. Babaş, ne geçek kızsın? Ha, haradasan babaş, haradasan Psycho, ha buradasın. Kaçak, gidek. Buradayım. Ha, düymeleri bilirsen ne nedir təxmini? Yok, heç ne bilmirəm, heç ne. Heç kim heç ne bilmir. Aa, ben bilirəm. Psycho bilir, Psycho sen de bir tane denen de bize. Bütün oyunlarda olduğu kimi B, A, S, D gəzirik. Sağ klik vururuq. Daha doğrusu sol klik vururuq və iç minosuyu. Ha? Çiftli sudu. Çiftli Amı... Hiç senden sonra deysen. Ha, sonra. Bilmədim içirsiniz. Yerdən daş götürün. Əsas silahımız daşdır. Hələ ki tapdığınız nə varsa eyni basıb yığırsınız. Göbələk. Deməli, əsas burada spoiler vermədən zəhərimi çəkirəm. Ya hələ ki heç neyim mən. Sağ, sol küncdə şey var, su ilə yemək zadı var. Ha, yemək aşağıda, yemək lazımdır. Ya ya hələ yemək ortadadır, hələ lazım deyil. Kəf edin. Məndə öldür axı, mushroom. Bir dəqiqə, burada nəsə tapdı şey, adı nədir? Səbiş nəsə tapdı. Nə tapdım? Bu bizim laboratoriyamızdır. Hə, analiz eləyirəm burada nə isə. Hə. Ha, elədim. Ha, öləcəm mən acından. Ala, sən səhv salmıyor oyunlarla şeyi. Ya, ya, narahat olma. Aclıq sıfıra düşsə belə heç nə olmur. Ha? Qutardı, ala, charge qutardı. Ha, birazdan gözdə görmür. Sən bir dənə mənə de görüm. Nəyinə tər, nəyinə. Sumkaya necə baxsan, craft necə eləyirsən? Craft'ı C'ni basıb eləyirsən, inventory'a I ilə baxsan. V'ye V olmalı deyirsən. V başqa şeydir, V əldəki silahlardır. Əldə tutublarında. Haa, nə gözəl. Hə, balta tapın bilirsən, otları çəkəcəm. Baltanı da düzəldə bilərsən, balta düzəltmək üçün biraz ot yığmalısın yerdə. Burad, mən hiss edirəm bu oyunda, daha doğrusu görmüşəm ya soğuş gəlirəm. Görmüşəm bu oyunda pox-pox şeylər baş verir, mən ona görə tez silah düzəltdim. Hörümçək, hörümçək. Allah, hörümçək bilet. Mən istəmirəm bilet. O, sən də bilsən, mən hörümçək görəndə sümüşü yıxıla biləqəm yerəm. Ha, yaxşı. Allah, özdə araxnofobiya şeyi. Ay, bilet, çox qəribədir interfeys. Heç bir oyunda olmadığı kimi deyil. Çox qəribədir. Dəhşət zor deyil. Zor olmağına zor deyil, amma belə... O, bu nədə Allah? Hells Canteen nədə Allah? Siz yox, otları analiz eləmişsiniz ki... Sen üçün də gəlir də bir nəfər eləyəndə. Trail marker, dekor. Allah ölümsə, qarışqa, qarışqa, qarışqa. Qarışqalar dəymə. Ay yox, dayan. Ay ya, ay nə qəşək, bu günəş yerindir. Ana, haradasan? Amma bu şeydir. İşçi qarışqalarda hücum eləməyəndə heç nə eləmir. Nə tərs, ay hal, günəş yerində bu. Mən... Niyə öldürürsən, niyə eləyirsən? Niyə öldürdün? Mən evdəyim, qoruyum bilət məni. Niyə öldürdün? Neyini sən ki? Qoydursun də, gömsən şirin-şirin danışırdım, gəldin, şeylədin. İndi birdən əsgər qarışqalar gəlsə. Əsgər qarışqalar... Gör nələr kəşf elədim. Gör nələr kəşf elədim, mən nəymişəm ə, uff. Dayan, ala. Olsun. Gözləməyəm, sən nəcə etmək lazımdır? Aks lazımdır, aks üçün... Nə lazımdır mənə? Əksin, ot lazımdır. İki qulaqlı yarpaq. İki qulaqlı yarpaq nədir, mən ölüm. İki qulaqlı yarpaq deyə, adı nədir, string. Hanı? Hanı string? Aa, milçəyə bax! Aa, milçəylər öldürür adamı, hə. Aa, yedim, ha, götürdüm bunu. On pişirmək olur sonra. Pişirmək olur, pişirmək üçün də şey lazım, stoyka düzəltmək. Harisa. Buyur. C-nə. Ola, gənə var burada. A, vur onu. A, gənəni də yedim. A, ət. Aaa, yemək var. Yemə, yemə. Yeməyəcəmə yeməyinə, təbii ki də. Məsələ o deyil. Hələ, çiğ də olar. Pişirmək lazımdır. Ola, gözdə ola. Mən nə varmışam, nələr eləmişik. Mən yemək istəyirəm. Dəyəmədə nəyə sən yemək yarın? Rahat, yemək pişirmək üçün yer lazımdır, bizə mən də yemək istəyirəm. Həll eləyər indi, deyək, köpələyək. Ah, rahat imiş, oyun. Deməli, uşaqlar, burada zad var.
Belə qəribə bir dənə gəl bura. Hə. Gəl bura, babaş bura gəl. Nə var burada? Hə, bu aparat, bu aparat. Hə. Bunu investigate eləməliyik. Aha, nə pox yer bu aparat? Spoiler vermək istəmirəm. Ha, nəsə pox yerdə onda, lazımlı poxdur onda, yaxşı heç nə. Hala hələ gözləyə oyunda nəsə kraft eləməyə çalışaq deyəm, mən hörümçək istəyirəm. Hörümçələrdən it kimi qorxuram, qorxmuram, bütün həşəratları nifrət edirəm, amma nəsə eləmək istəyirəm. Mən çünki hörümçək... Hörümçəklərə onsuz da bir dəqiqə... Burad, sumkan limiti var, nə qədəm sistəni doldurursan yoxsa? Yo, var. Ay bilə, nə qədəm də, harada görünür o? Bax da, inventory-dən baxa bilərsən. Yox, inventory-də hardadır? Ha, limit. Bir şey 10 dənə yığıla bilər maksimum. Yox, onda zordur. Bundan varımdır. Babaş, burada ox var. Qəşəm. Ala, gözləyə, burada dry grass chunk var. Hə. Onunla ilə tapsın. Tikanlı otun tikanlarını çıxarırsan, oxun şeyləri olur o. Çubuqları. Hanı tikanlı şeyin tikanları? Qaqalar, you know me da, yəni, oxçu mənə. Ala, gözlə, daşanı, daş tapdım. Amıq, daş tapdım. Mən də daş hər yerdədir. Mənim də əntiz balta. Deməli... Buna da ala, bunun üstündə qaçanlar. Da o balaca həşəratlardır, onları öldürəmsən. Onlara həm yemək olur, həm də ayaqqabı zat düzətli olur. Hə, gəl görüm, haa, bir cüt ayaqqabı düzətdin bizə burada, bir cüt ayaqqabı yığdın bizə. Of, nə partlayır, sələ, iki cüt ayaqqabımız var üçə. İkisindən bir dənə olur səhvlənməsə, bir adam üçün. Ay bilə, hə, da dördünü, ala, yox, üç dənəsini götürmüş. Üç dənə idi. Gözdə uğraşın biri burada düşüb. Bəs, V nədir, İqqat? Sələ, bir cüt ayaqqabı. Nədir? V ilə əlindəkilərsə dəyişirsən posta, hə? Uşaqlarla eri basanda əlimizdəki nədirsə atır. Atır? R düyməsindən. Yaxşı ki, dedin onu. Prosta mənə bir dənə deyə görməyə, biz o yemək pişirmək üçün stoyka düzətməliyik. Aha, bir dəqiqə baxın. Və bizim evimiz anı, mən evimizi itirdim. Stoykanı düzətmək üçün balta lazımdır. Bir dəqiqə düzəldəcəm. Balta var məndə, balta var məndə. Evimiz yoxdur bizim bu arada. Quru ot lazımdır, quru ot, quru ot. Hə, tana tapdım, hə, tapdım, tapdım, gəl. Burda nədir otdur? Nədir mən yiyən, ala? Uğraşdı, qabama bir də hörümçək çıxsam, mən yəqin ki, yəni haqqın rəqbətində qoğuşacam. Brat, hörümçək gördün, çağır qaqanı, qaqan gəlib həll edəcək. Daq, daq. Balaca hörümçəklə, bir də eşyə boyda. Eşyə boydalar çıxsa, heç şansımız yoxdur. Hə? Hə? Yes. Başdın əşədən, nə ilahə illallah. Hə, yə. Hə? O cür. Ala, gözdə ölü ayaqqabını analiz edirəm. Bir dəqiqə, haradasan? Ah, yemək olmur, pişirmək olmur oradan yemək. Mən hələ bəyim, yemək pişirmək olur. Quş. Nə quş ala? Quş lələyə olar. Quş da var amıxıcı. Amıx səsini eşdirəm, qax edir. Mənə görür özü deyəsən, başını tamaha gəlir. Babaş, gəl yemək pişirirəm, ayaqqabıları pişirirəm, yəyək, sonra ayaqqabı cəllərik. Haradasan? Bizim balaca baza tərəfdə. Hə, uşaqlar, evi burada da tikə bilərik. Elə burada da tikə bilərik. Allah, hər əncə bir dənə, vabşim, pişirdim də. Ortadakı mənim. Qoy, dəymi, rəngi dəyişəcək, qoy, pişir. Dəyişdi də rəngi. Hələ pişməyiblər. Məncə, pişib. Bişi, babaş götür, yanacaq yeməyin. Bir dənə da ayaqqabı pişirirəm, yərsiz biriniz. Eyni basıram, kuk deyir axı, gözünə eynə götürsünüz. O pişmişin üstünə bas. Vso, yeməyim doldu. Böcüydü ala o. Ala, çox, çox, hə, yəni də, böcəkdir. Uşaqlar, deməli, su nətərdi. Suya baxın, bir yerdə çirkli su var, bir də bu otların üstündə təmiz su var. Onu nətərsə alırıq, gedib otun kötüyünə vurursan. Su düşür aşağı, deyə düşdü. O yerdən ismi olur. Ooo! Nətər, mənə də bir nəyəsə o aydın oluyor. Amıq, şeyhdir da bu, şeyh. Aysa. Şeyh itirir, heç nə. Glass prankımız da var da yücə. Necə işdir zə şeyhini? Vurursan ota. Ota vurursan su düşür yerə. Sonra da suyu yerdən gedib eyni basıb içirsən. Nə ilə vurursan? Anca balta ilə yoxsa başqa şey də olar? Nizə ilə zətən olur? Ya, balta ilə.
Murat, mən balta da düzəltdim, o birisindən də düzəltdim. Zor deyək, daha getdi hörüm, mən hörümçək kebabı istəyirəm. Ah, sənə hörümçək kebabı. Mən balaca hörümçək kebabı istəyirəm. Ay, ha. Düzəldək sonra. Ev düzəldək, day, düzəldək. Okey. Gəl mən qırıram onlar, ha, varında qırmağa. Gəl mən qırım, siz ev düzəldin. Harda, yer düzəldin. Hala, elə burada. Sən lazımdır çox uzağa getmək. Araşdırma mərkəzinin yanında. Amma bir şey deyərdim. Bab, bizim indiki olduğumuz yer elə yerdir ki, sonra biz uzağa gedəndə tapamayacaq. Amma o... Amma bura marker qoyacaq. Amma bura marker qoyacaq. Marker qoymaq olmur. Olur da... Qırmızı ağacın yanına geçsək, hər tərəfdən görünür qırmızı ağac. Deyirsən, mən yəni okeyəm sənə də. Clover leaf, bilə. Ona görə bir çıxmaq son şey, biraz qaçıq. Ha, bir dəqiqə, ağaçsan. Kim idi üstümə tullayan olan? Bu nədir, ala? Peblet nədir, ala? Peblet. Analyze, aa, vəsə, analyze, gözdə taxtanan analyze eləyək, görəsən. Elə, elə. Yaşıl nəyədi götürdün? Yaşıl, ala, verim də sənə. Nəyədi ki o? Oh, workbench. Mən başa düşürəm, mən balta düzəltmək üçün, mənə deyir ki, sənə 2 yarpaqlı şey lazımdır, amma məndə ondan badaxır. Gəl burda da, çatmır da, yəqin 3 dənə lazımdır, ya 2 dənə lazımdır, bilmirəm. Available 0 deyir, amma məndə... Aa, ayaqqabı tapdım. Gəl bura. Mənim yanımdan gəldi. Aa. Ah, qaçdı ayaqqabı. Aa, mən ayaqqabı istəyirəm. Taaaq, götümlə hiss elədim ki, yanımdan nəsə qaçdı, keçdi. Çox həssas götüm var. Sən öl. Hələ, bəyaqdan mən nə yığıram bəs, bu otlardan nədir bu iki yarpaq otlar? Deyən alay, peblet yığdım, peblet. Hə, o daşdı. Hə, daşın adı pebleymiş. Peblet. Peblet, hə. Göz. A, bu da qəşə şey tapdım, gözlə. Mən nə yığıram bəyətdən? Plant fiber. Oo, mən nələr tapdım. Ala, burada lapatka şərəsi göstərir. Lapatka da lazım imiş. Gözlə, fiberdən nə düzəldirik biz? Fiber nədir? Aaa, lapatka! Hanı lapatka? Plant fiber nədir? Nə poxa yarayır? Aaa, crude orb lazımdır. Acorn shell lazımdır. Bundan düzəlt. Bir dəqiqə, bura düz deyil, düz yerdə tiksəydi daha zor olardı. Acorn shell hardadır, bura? Acorn shell-lardan götürürük. Ayaqqabı, sən öl ayaqqabı, gəl bura. Of. Ağacın dibində şeylər var. Adı nə idi? Qozalar. Ha, bir an mənə də görüm, ayaqqabını harada düzəldirlər. Ayaqqabının workbench olmalıdır. Heee, ay bilə, gənə lazımdır öldürmək 10 dənə, mən 10 dənə gənə hardan alım burda? Millət, springi siz hardan tapırsınız, mən bəyəxtdən axtabıram, tapamam. Murat, hər yer springdir də. Hər yer fiberdir. Əzə, spring deyil, spigdir, sprig. Gəl mən verim də, məndə 6 dənədir. Sən alı 11, 3 dənə sonra görürüm. Gəl, gözə qoca, gözə yövmətər verirlər, ala, hə. Gözlə, hə, bu belə. Ala. Ala, ala. Oy bilə, bağışda. Ala, gözlə, mən necə verim bunu sənə? Inventory-yə gir, inventory-dən atmaq olur sonra. Eləmə də, eləmə, bilmədim. Öldüm. Hara ölürsən? Öləndə sumkan düşür yerə və gedib şeydən, bayaq birinci dəfə də span olduğumuz yerdən gəlirsən. Ta ki, yatan zat düzəldib, üstündə bir dəfə yatıb, spawn pointi oru qoyana qədər. Yəni, Minecraft kimi, qəşək, okey. Yes. Minecraft kimi? Minecraft yoxsa Raft? Denəmi yazıb Minecraft kimi bilirdik. Ola, gör nələr açdım həmən, uff, mən nələr düzəltdim, həmənə baxın. Raw Science, bilət.
Hə, nə var ağala? Heç nə, açdığımızı açdıq, ev tikək burada. Bir dəqiqə, evdən qabaq mən şey yığıb gətirəcəm indi. Ha, gözləyin, marker yığmalı idim, marker düzəltməli idim, gözlə. Mən marker düzəltməliyim burada. Bir dəqiqə, indi biz nə edirik? Ev düzəldirik, yoxsa gedirik o qırmızı ağacı axtarmağa? Nə fox yirik indi biz? Qırmızı ağacın yanında mən şey eləyib, yığıb gəlirəm. Sprig, mən sprig lazım. Qoza, qoza. Ev düzəltmir, deyib orada. Sprig lazımdır indi mənə. Demədim, bak qırmızı ağacın yanında düzəldə evi. Nə səbiş müəllim dedi, elə burada düzəldəyib. Ala, yox, elə burada düzəldəyib, workbench burada var. Bir də niyə indiki zamanda rasxod eləyirik, brad? Bura onsuz da şey də var, abandoned hill and hill. Mən tapdım, mən tapdım. Ha, alın, marker. Evin markerini qoydum mavi rəngdə. Mavi rəngdə. Belə bir söhbət var, bax, belə bir söhbət var, qulaq asın. Bura onsuz da yaxın deyildi bizim şeyimizə. Yarandığımız yerə. Ə, brad, sənə nə lazımdır? Daya mən bulet. Ah, mağara gördüm, mağara tapdım. Gel görmə. Kirmə. Niyə? Yeah. Orada pis şeylər var, sənə döyəcəklər. Dərman görürəm mağarada. Və dərman. Balaca adamlar. Yox, balaca adam yerir, qəbir deyilə bil. Elə bil, ümumi qəbir sandıqdır. Bir də dərman var içində. Gözlə görüm, dərman qırsam. Qırılmır. Nəysə, çıxaq onda. Burada bazı ducu var idi, ona vurmağı istəyirəm, o bırax şıqaçıq. Hə, öldür, ayaqqabıdır, gələcək ayaqqabıdır. Qırmızı rəhdə deyilsə ayaqqabıdır. Yox, qırmızı deyil, uy bilə, poxu çıxdı. Afid. Hah, bizi balacalaşdıran xiyar oradadır, aparat. Dak. Aa, bizi kimsə bağcılaşdırır. Oh, ah, qırmızı gənələr, sən öl. Ayaqqabı. Öldür, gəl. Öldür. Ayaqqabı material. Ayaqqabı deyil, yeməkdir. Materialdır. Aysa, amma materialdır. Şah, mənim canım yoxdur, canımı nəyə atıra bilərəm? Canlı yeməyin suyun canlı dolu olanda yəqin ki. Hə, klasik. Aa, mənim su yoxdur, su yoxdur. Eşşək boyda hörümçək var burada. Harada? Baxım. Mənə şeylə, bax, haradayam. Gəlirəm. İngə. Abi, bir dəqiqə, mən düzəldirəm. Prosto bilinmir hara gedir düzəltdiyim. Bax, nə düzəldirsən öz aramızda? Çəkic. Çəkic düzəltməyin, çəkic verəcəm sizə. Valla, çəkic məndə var. Mən yox, məndəki baltadır. Psycho, haradasan? Ağacın dibində. Dandelion nədə la, gözdə təzə bir şey tapdım. Canım yoxdur. Kimdir o hücuma ki uğrayan? Məruz qalan. Mənim canım yox. Ah, yeki odun uymuş kamıq bu. Bunu nə yandırır bəlkə bu? Ev var da, aparaq evə. 73 santimetr. Tema deyə. Çox uzaq. Aa, 5 dənəsini daşımaq olurmuş, həmən 4-dünü götürmüşəm. Millət yemək gəlir üstümüzə. Yemək gəlir üstümüzə? Qaçdım o, qaçdım. Mən əlimə tapdığımı analiz edirəm, hər bir oyunda olduğu kimi. Bəzdə mən analiz... şey, enerji saxla, mən analiz üçün qozalar gətirirəm. Gətir, bir dən enerji saxladım sənə. Enerji necə düzəldirsiniz onda? Düzəltmirsən, özü recover olur. Aparatın enerjisi var. Mən öldüm ki. Kəf elə, olan şeydir. Necə sağalım mən? Ondansa öl, hər şeyin şey olsun, fullansın. Gördün, dostun nə məsləhət verdi. Gör bir xanıma nə deyirik. Əl ağrış. Özün öl. Yemək yedim. Yemək yedim, su lazımdır. Su haradadır, brad, su. Su, şeylərin başına bax. Adı nə idi? Otdan başına bax. Bay marker. Al qırmızı örümçək, qaç. Ana, nə qırmızı örümçək? Bura gəlsən, mən evin içindəyəm. Zor qurtuldum. Deyən, mən örümçək kababı üçün gəlirəm.
Ben bu oyunu Örümcek kebabı olma. Örümceği öldürenden sonra sana hörümcek toru gelir. Aa, onda lazımlı bir şeydi ya Cink. Torla bilmiyorum hala ne yenemeyi olur tam. Taparak. Aa bir dakika. 96 santimetre ve septemi gördüm. Ha hani kırmızı örümcek? Aa arkam götürmüştü kaldı arkada. Abi sen ne hörümçeyler var? O üstünde bezeyli bezeyli hörümçeyler. Kapkırı yeke. Tarantula zat. Ola ben yüreğim getirdim. В общем, yığıram her şeyi prosto, ne bileyim. Ama ondan lazımdı. Acorn shell lazımdı mənə. Bilirəm. Bilmirəm niyə, bilmirəm niyə amma lazımdı. Ses şey çaldıram, çamadan. Çamadan yox, ay amıq, mənə o lazımdı lapatka üçün, gil götürmək üçün. Ay qələt. Qələti verə lazım deyil adam. Bəs otlara vuranda su düşürdü, nə oldu? Amma otların başında su olmalı. Su varsa. Da. Niye böyle tullanım? Workbench düzeltmemişsiniz. Workbench nerede ki? Ne inir ki Workbench'i? Workbench de düzeltilir de çok şey. Biz düzelttiğimiz nerede be indi? Harda, hani? Burada, araştırma elediğimiz şey. O araştırma yok gözde. Valla Sprig lazımdı. Sprig'i de verdim ama baba şansına. İçin ansında su var ansında yoktu. Craft yuxarı bax başında su olur da amıq. Bizi görürsüz onun başında suyu. Mən yuxarıda heç nə görmürəm. Çünki heç nə yoxdur yuxarıda. Psycho sən nə düzəldirsən indi? Aa, bir dəqiqə. Bal kimi damcılar var ya, sarı damcılar Sap var. Sap var məndə. Adı nədir onun? Sapa. Bir dənə verdim var. Gözdə. Necə bölürlər? Hə, attım. Haradasın? Bu tane tahtaların arasında. Heh, teka. Analiz eləyək, trisepi. Analiz eləyirəm gözdə. Nə açdım amma, heç nə açmadım ki denən. Bir deyiqə, hara qoyum ki, çizdi? Evin içine qoydu, alınmır. Evin içine olmurdu deyirsin. Yox, olmur. Ha, kapının ha. Ağzında olur o da. Aha. Onu da götür. Harama götürüm de, burad belə pis çıxmasın. Tulla da yer o birileri. Ha. Su tapın mənə. Qoy. Ne olur indi? Ha, indi bu nədir? Bu çamadan. Ha, zor da onda işin. Sandıq demək istəyirsən. Ha, ondan. Bu nədir? Ondan. Ha, bu, bu. Hayda, enel hapsi zor. Tak başka ala bu bu başka ne lazımdı ala heşinim başka ne lazımdı doldurdum prosto bir dakika daha zor. Smoothie station ne damak smoothie burada, station ha harda da ne saat yedim oh yemek akşam yemeği smoothie station için o şey lazımdı grup pup Qubdan lazımdı, o da tapmasın. Burad, nəyim var idi, satdım bura sandığa. Çünki hələ bu test bölümüdür, bilmirəm nə lazımdı saxlamaq. Ona görə prosto attım onu ora. Yox, yemək pişdi. Pişdi, pişmədi, nəysə. Apid roast, nəysə. Mən su vurmuşdum, ana o su. Mən su. Oh, qara böcək. Bu nədir o? Ölə! Deməli, təzə yemək tapdım. O zatdan səndə qalır, deyək. Burad, nəyin var, satmışam bura. Bir dənədir. Babaş. Ha. Ay, gedim axtarım mı, nə? Var səndə. Yox, yox, mən hələ bayaqdan burada andaval kimi su axtarmağa çalışıram. Burad, o sarını mənə özümə qaytar bir dənə. O sarını bir dana özümə qaytar zəhmət olmasa. Attım, attım yerə. Hara attın am, hə. Mən özümə... Aa, bir dəqiqə. Biz yatmaq üçün şey düzəltməkdənsə gedib başqa şeylər düzəltmişik. Hə, eyb yox. Tez bazar yatmaq lazımdır. Axşam oldu, heç nə görünmür burada. Hə, yaxşı. Yatarıq gözdə. Babaş, gəl, burası var burada, tez. Hanı, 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 hanı. Adımın üstünə bax, gəl.
Sprigləri yığıb aparmısan amıq? Nə? Sprigləri yığıb aparmısan? Yox, mən heç nə götürməmişəm. Mənə 2 dənə sprig lazımdır. Qaranlıq olan kimi qara-qara şeylər gəldi çıxdı. Bir dəqiqə. Aa, burada nəsə qarışqadır deyəsən. Mənim pingim yuxarıdır. Tak, gözdə inventory bura. Hardas sala. Gəldim yanınıza. Hara gedirik Sayko? Bir dəqiqə, gedməkdən əlavə. Yatmağa çalışa bilərik. Üşüyəsən. Burad, mənim əlimdə çöpüm var, belə pis çıxmasın. Nə var? Bax, görəsən. Hə, torç. Torç var burad, çör, torç. Ayda, torç üçün şey lazım idi, hə, o zaddan. Hə, səhbdən də gedək babşım, nə ayraq? Gedək səhb yığaq da, mən səhbə biləm arada yığırlar. Hə, okey, gəlləm axıncə. Çox uzağa gedmədi, yan. Bax, burada su var bu arada məsəl üçün, qoy su içək. Su istəyirəm. Sən indi içmədən xiyar. Canımın artması üçün pol olmalıdır. Geri qaynatmağa ehtiyac bile yoxdur. Hə də amıq. Nə gözləyirsən? Oraya getdim. Hala burada da su var, kim istəyir, gəlsin götürsün. Hə. Və bu yarpaqdandır. İndi sıra məndədir. Gəl iç. İç. Ha, su getdi. Vırma da vırma. Uy bla, ay anasını. Ne oldu? Ay gördün. Gördün. Bla, gördüm yarpaqlar tərpənir. Dedim görəsən adamdır gəzən. Hə, bilək, solda hörümçək toru var. Hörümçək torunu dağda. Dağıtdıq, nə pox yedik. Gəlib ağzımızın içində hörəcək. Ha, gəldi. Kim ara gəldi? Vay, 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 vay. Qaç, qaç. Vay, bilə. Evə qaç. Bilə. Əb, cəhənnəm öl, hörümçəkdən qaçırıq biz. Gəlin kömək edin, hə, sağaldın mı? Sağaldın mı? Elə sən örümçək yiyib də yəqin ki. Gəlin sağaldın mı? Nəfis gəldi, su içirdim mən. Oy, bilə, su içən adam ilan belə vurmaz ya, örümçək. İlan deyil də, söhbət odur ki, ilan deyil. Mən də bundan sonra çöldə bu arada hər örümçək görəndə əzəcəm. Mənə də demin, o da canlıdır. Brat, bir dənə deyin görüm, qarışqalarla müttəfiq... Allah, mağara içirdim, heç nə görmürəm. Qarışqalara dəymə, qarışqalara dəymə. Hə, kömək edin. Hə, qarışqan birini öldürdün deyək. Kömək edin. Hə, mağaraya girmişəm, heç nə görmürəm. Bakıyo, səbir. Hə, öv, qalq qaldıraraq. Upsi, alın nədə qalq. Gəlləm. Öldüm bura. Öpürəm ama yəndə. Hörümçəklər. Qaç. Zadnə skor, zadnə farsaş, davay. Harada qaldı mənim zizim, göstərir. Hə, göstərir. Mən kimə soxub qaçıram. Hə, Allah, əlimdə heç nə yoxdur. Allah, əlimdə heç nə yoxdur. Kimsə çıxsa qabağımı öldüm. Güya, bayaq nə elədin ki? Əlində nəsə var idi. Hə, onda su içirdim. O su içdiyim yerdə öldü. Bespant olundu. Deyən, mən burada qəşək yeməklərim var. Yoxluyuram arada. Uf, təzə nəsə. Borc olsun hörümçəklərdən qısas almaq. Abi dəqiqə hörümçək toru ilə gömrə nə olur? Onu analiza ilə görə analiz elə hə. Millət yenə hörümçək. Ha, sən... Cəhənnəm ol gəl. Öl elə. Dur. Aa, basketbol setkası düzətmək olur hörümçək toru ilə. Ay belə nə lazımlı şeydə. Sən özür deyib, sən daşlara atmaq olur axı, bayaq dedim də. Əməlli basketbol oynaya bilərik. Haradasan, loq? Ağa, yazılıb da gəl, bax. Yaxşı, gedək bir dənə hörümçək öldürək ağzından.